Bugün Qarabağdakı separatçı rejimin qondarma parlamentində dırnaqarası Artsağın gələcəyi adı altında iclas keçirilib. İclas Xan kəndinin mərkəzi meydanındakı monitorlardan canlı olaraq yayımlanıb. İclas başa çatdıqdan sonra separatçılar yürüyüş keçirib. Qeyd edək ki, sabah Rusiyada Azərbaycan Prezidenti İlham Əliyev, Ermənistanın baş naziri Nikol Paşinyan arasında Vladimir Putinin də iştirakı ilə üçtərəfli görüş keçiriləcək.